Azərbaycanda pensiya yaşı tamam olan istənilən şəxs heç bir organa müraciət etmədən pensiya və müavinətlə təmin edilir. Pravda.az xəbər verir ki, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Salib Əbəyov deyib. O bildirib ki, Nazirlik elektron pensiya təyinatı sistemini tətbiq edəndən sonra bu proseslər reallaşıb. Biz elektron pensiya və elektron müavinət təyinatı qanunvericiliyini irəli sürəndə çoxları bu sistemin tətbiqinin problemlər yaradacağını, tətbiqin reallaşmayacağını deyildi. Nə olunurdu ki, Azərbaycanda elektron bazalar və məlumatlar kifayət qədər deyil. Bu prosesdə səhvlər olacaq. Araşdırmalarımız göstərdi ki, bizim bazada olmayan məlumatların işlənməsinə görə səhv ehtimal 5.7%-dir. Amma bu faizi təmizləmək 5 ildir. Ona görə də biz qərar qəbul etdik və 2019-cu ildən biz başladıq elektron təyinatları bu sistemi tətbiq etməyə və çıxan səhvləri aradan qaldırdıq. Bu gün bu məsələ reallaşıb. Hazırda fəxrlə deyə bilərəm ki, bu gün 500 min insan pensiya yaşı tamam olan gün heç bir qapı döymədən, heç bir organa getmədən, heç bir sənəd yığmadan Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən ad günü təbrik alır və pensiya təminatı barədə ona məlumat verilir. Bu hüququ əldə edir və pensiya ilə təmin edilir. Amma həmin tətbiqə qədər pensiya yaşı tamam olan şəxs bununla bağlı sənəd toplamağa 3 ay vaxt sərf edirdi. İndi bu problem tam aradan qaldırılıb deyə nazir vurğulayıb. əlilliy olan şəxslər üçün aylıq sosial müavinətlər. Çernobil atom elektrik stansiyasında hərbi xidmətlə əlaqədar və ya hərbi xidmət vəzifələrinin yerinə yetirmə ilə əlaqədar 50 olan şəxslərə orqanizmin funksiyalarının 81-100% pozulması ilə əlaqədar 220 manat, orqanizmin funksiyalarının 61-80% pozulması ilə əlaqədar 180 manat, orqanizmin funksiyalarının 31-60% pozulması ilə əlaqədar aylıq olaraq 120 manat məbləğində müavinət ödənilir vafat etmiş şəxsin 18 yaşına dək əlliyi müəyyən edilmiş, 18 yaşdan yuxarı əlliyi müəyyən edilmiş övladına ailə başını itirməyə görə 100 manat məbləğində müavinət ödənilir. Ümumi xəstəlik, hərbi xidmət dövründə xəstələnmə, əmək sədasızlığı və peşə xəstəliyi, hərbi mayitlar keçirilən zonada olmaqla əlaqədar, Çernobil atomelektrik stansiyasında qəzanın ləğvi ilə əlaqədar əlliyə görə e, orqanizmin funksiyalarının 81-100%-in pozulması olarsa 220 manat Organizm funksiyalarının 61-80 faiz pozulması halında 180 manat, organizm funksiyalarının 31-60 faiz pozulması ilə qədər 120 manat aylıq maaş ödənilir. Azərbaycan Respublikasının ərazi bütövlüyünün, müstəqilliyinin və konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar və 1990-cı il 20 yanvar hadisələri ilə qədər 50 e, olmuş şəxslərə organizm funksiyalarının 81-100 faiz pozulması ilə qədər 220 manat Organizm funksiyalarının 61-80 faiz pozulması ilə qədər 180 manat, organizm funksiyalarının 31-60 faiz pozulması ilə qədər 120 manat aylıq müavinət ödənilir. Əlliliyə görəmək pensiyası sığorta olanın xəstəlik və ya xəsarət nəticəsində yaranan əqli və ya fiziki qüsurlara görə əmək qabiliyyətinin məhdudlaşması ilə qədər təyin edilir. 1-ci dərəcə əlliliyə olan şəxslərə ümmlükdə sığorta stajı 5 il, əmək qabiliyyətli yaş dövrünün hər tam ili üçün 4 ay sığorta stajı, 2-ci və 3-cü dərəcəlliyi olan şəxslərə 50-yə görəmək pensiyası, fərdi hesabın sığorta hissəsində qeydə alınmış pensiya kapitalı əmək pensiyasının minimum məbləğindən az olmayan pensiya təminatını imkan verməz şərti ilə, ümumi lükdə sığorta stajı 5 ildən az olmamaqla, əmək qabiliyyətli yaş dövrünün hər tamili üçün 4 ay sığorta stajı olduqda təyin edilir. 50-yə görəmək pensiyası buna hüquq olan şəxsin müraciəti əsasında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Məni 50 dövrü üçün, pensiya yaşına çatmış şəxslər isə ömürlük təyin edilir. Şəxsin 50-nin qiymətləndirilməsi tibbi sosial ekspertizə müayinəsinə göndəriş vermək hüququ olan tibbi məsələlərinin həkim məsləhət komissiyaları və ya hərbi həkim komissiyaları tərəfindən tibbi sosial ekspert komissiyasına göndərişlərinin reestrinə elektron sənəd formasında daxil edilmiş tibbi sosial ekspertizə müayinəsində göndəriş əsasında aparılır. 50q müəyyən edildikdən sonra vəlliyə görə ömək pensiyası avtomatlaşdırılmış qaydada təyin olunur bank kartı avtomatik olaraq sifariş edilir. Hərbi qulluqçulara, o cümlədən müddətli, həqiqi hərbi xidmət, hərbi qulluqçularına müharibəyə qədər 1-ci dərəcəliyyə olan şəxslərə 50-yə görə əmək pensiyalarına xidmət müddətinə əsaslanmayaraq, 50 hərbi qulluqçuların xidmət etdiyi dövrdə və ya xidmətdən buraxıldıqdan sonra, lakin xidmət dövründə alınmış xəstəlik və ya xəsarət nəticəsində üz verdikdə təyin edilir. Ermənistan mətbuatı baş nazir Nikol Paşinyanın hakim vətəndaş müqaviləsi partiyasının deputatları ilə keçirdiyi qapalı görüş barədə yeni məlumatlar yayıb. Yeni Sabah AS xəbər verir ki, yayılan məlumata görə, Gedicən şəhərində keçirilən qapalı görüşdən dərhal sonra hakimiyyətin təsiri altında olan kiflər Azərbaycanla sülh müqaviləsinin imzalanması məsələsinin aktuallığına gündəm ediblər. Qeyd olunur ki, ilin sonuna qədər Ermənistanla Azərbaycan arasında sülh müqaviləsi bağlanıla bilər. Am hansı şərtlər altında bu haqda təfərrüatlar məlum deyil. Erməni mətbuatı yazır ki, qapalı görüşdə Qarabağa dair mövcud fikir ayrılıqlarının təkcə Ermənistan-Azərbaycan münasibətlərində deyil, həm də Qərblə Rusiya arasında olduğu vurğulanıb. Paraparak nəşrinin məlumatına görə, Paşinyan qapalı görüşdə deputatlara deyib ki, avqustun 31-də Azərbaycan lider İlham Əliyevlə danışıqların əsas konstruktiv epizodu və ya nailiyyəti onların sülh müqaviləsi ilə bağlı ilkin razılığa gəlmələri olub. Paşinyan deyib ki, Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişelin iştiraki ilə keçirilən son görüşdə danışıqlar nəticəsiz qalmayıb. Baş nazirin sözlərinə görə, rəsmi Bakı üçün Ermənistanın Qarabağdan imtina etməyi prinsipiyal məsələdir. Brüsseldə Əliyev Artsax məsələsinin həll edildiyini, tərəflərin bir-birinin ərazi bütövlüyünü tanımalı olduğunu və Artsax Ermənlərinin Azərbaycan daxilində milli azlıq statusunu davam etdirməli olduğunu təkid edib, deyə Xəbərək yazır. Paşinyan deyib ki, Ermənistan Qarabağ Ermənilərinin öz müqəddəratını təyin etmə hüququnu qorumalıdır. Amma indiki şərtlər daxilində müstəqillikdən danışmaq real deyil. Lakin şərtlərə uyğun olaraq hansısa status müəyyən edilməlidir. Bununla belə o, həmçinin əlavə edib ki, Qarabağla bağlı istənilən variant İlham Əliyev üçün qəti şəkildə qəbul edilməzdi. Raporlar yazır ki, qapalı görüşdə deputatlar Paşinyana belə bir sual veriblər. Hazırki status quo qorunub saxlanılsa və Ermənistan bu qeyri-müəyyən vəziyyəti uzatsa, müqaviləni imzalamasa, rəsmi Riyvanın Azərbaycan tərəfindən təzyiqlərə məruz qalmayacağına, Yeni Fərrux əməliyyatlarının keçirilməyəcəyinə zəmanət varmı? Cavab belə olub ki, heç bir zəmanət yoxdur, deyə qəzet qapalı görüşün təfərrüatlar barədə yazısında qeyd edib. Bu halda hakim partiyanın deputatları baş nazirə təklif etdilər ki, ən doğrusu Rusiya Federasiyasını şantaj etməkdir ki, ya Qarabağ ermənlərinin təhlükəsizliyini qoruyur və azərbaycanlıları cilovlayırsan, ya da Qarabağ ermənlərinin Ermənistan'a köçürüldüyünü elan edir və sülh müqaviləsi imzalanmasına razılaşırsan. Deputatlar məsuliyyətin bir ucunun da Qarabağ separatçılarına yönəltməyin, onların Rusiyaya bağlı olduqlarını göstərməyin vacibliyini vurğulayıblar. Nə qədər təəccüblü olsa da Paşinyan bu təkliflər qarşısında susub, deyə xəbər aparaq yazıb. Məşrin yazısında qeyd olunur ki, Baş nazir Paşinyan həm Qərbin, həm də Rusiyanın qarşısında manevr etməklə təhlükəli davranışlar nümayiş etdirir. Baş nazirin deputatlarla dilicandakı görüşündə sülh sazişinin imzalanmasına mane olan məsələlərdən biri kimi Zəngəzur dəhlizi göstərilib. Ermənistan yolun açılmasının tərəfdarıdır, lakin Əliyev təkid edir ki, ona yol yoxdur, dəhliz lazımdır. Raporak qeyd edib. Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar əlillə olmuş şəxslər, 1990-cı il 20 yanvar hadisələri ilə əlaqədar əlillə olmuş şəxslər, hərbi xidmət vəzifəsini yerinə yetirərkən əlillə olmuş şəxslər, II Dünya müharibəsi ilə əlaqədar əlliyi müəyyən edilən və onlara bərabər tutulanlar, həmçinin Çernobil əlilləri dövlət hesabına miniç avtomobili ilə təmin olunmaq, miniç avtomobili ilə təmin edilən əditsə sosial xidmətlər agentliyi tərəfindən ildə 2 dəfə nəqliyyat xərci kimi Əmək pensiyasının minimum məbləğinin 20 faiz məbləğində pul kompensasiyası almaq hüququna malikdirlər. İlkin olaraq vətəndaşlar minik avtomobilinə tibbi göstərişin müəyyən edilməsi üçün aşağıdakı qeyd olunan sənədləri yaşadığı ərazi üzrə xidmət göstərən tibbi sosial ekspert komissiyasına təqdim etməlidirlər. Tibbi göstərişin müəyyən edilməsi üçün rayon poliklinikasından 88 nömrəli tibbi forma, şəxsiyyət vəsiqəsinin surəti, əlləli səbəbi, dərəcəsi barədə DSƏK araşının Dövlət Sosial Müdafiə Fondundan Müvafiq rayon şöbə tərəfindən təsdiq edilmiş sürəti avtomobili ilə təmin edilmək məqsədi ilə növbəyə götürülmək üçün səs şəxsiyyət vəsiqəsi, yaşaş yerindən araş vət səkin göstəricisi ilə birlikdə Dövlət Sosial Müdafiə Fondunun yerli orqanlarının inzibati binaları və ya dost mərkəzlərinin inzibati binalarına müraciət edə bilərsiniz. Qeyd etdik ki, qanunun tələbinə görə Azərbaycan Respublikasının ərazi bütövlüyünün, müstəqilliyinin və konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar əlliyi mənedilmiş şəxslər miniç avtomobili ilə növbədən kənardakı tam olunurlar. Dövlət orqanlarında çalışan dövlət qulluqçusu olmayan qeydiyyatçı, nəzarətçi və təsərrüfatçi sinin aylıq vəzifə maaşı müəyyənləşib. Xəbər xəbərin məlumatına görə Nazirlər Kabineti bununla bağlı müvafiq qərar verib. Beləliklə, dövlət qulluqçusu olmayan qeydiyyatçı, nəzarətçi və təsərrüfatçinin aylıq vəzifə maaşı aşağıdakı məbləğdə müəyyən edildi ali kateqoriya dövlət orqanlarında 370, 1-ci kateqoriya dövlət orqanlarında 355, 2-ci və 3-cü kateqoriya dövlət orqanlarında 335, 4-cü və 5-ci kateqoriya dövlət orqanlarında isə 315 manat